Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhəri Azərbaycanın qədim tolerantlıq ənənələrini yüksək qiymətləndirir bu fikir. Şəhər Şurasının üzvü Paul Koretz ilə Azərbaycan nümayəndə heyətinin görüşündə səslənib. Los Angeles'də səfərdə olan Milli Məclisin üzvü Yevda Abramov, Azərbaycan Dağ Yahudiləri İcmasının sədri Milik Yevdayev, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri Mavini Gündüz İsmailov və Dağ Yahudilərinin sinagogunun ravini Avram Yakubov Los Angeles şəhər şurasının üzvü Paul Koretz ilə görüşüblər. Görüşdə Azərbaycanın tolerantlıq ənənələri, bu sahədə hazırda oynadığı nümunəvi rol, ölkə rəhbərliyi tərəfindən bütün dini icmalara göstərilən qayğı əsas müzakirə mövzusu olub. Görüşdə Paul Koretz Los Angeles şəhəri adından Azərbaycan Dağ Yahudilərinə ünvanlanmış təşəkkürnamənin nümayəndə heyətinə təqdim edib. Təşəkkürnamədə Azərbaycanın çox əsrlik tolerantlıq ənənələrinin Los Angeles şəhəri tərəfindən alqışlandığı və yüksək qiymətləndirildiyi bildirilir. Azərbaycanda qədim Yahudi icmasının bu gün də sülh, harmoniya və əminəmanlıq şəraitində öz mövcudluğunu davam etdirərək gündən-günə inkişaf etdiyi qeyd olunur. Ramin Qurbanov, Eşad Həsənli xəbərlər.